Gəncədə bir sayılı uşaq gənclər idman məktəbinin tikintisi davam etdirilir. İdman məktəbi 4 korpusdan ibarət olacaq. Hazırda binadan 4-cü korpusun tikintisi aparılır. İdman məktəbinin inşası Təhsil Nazirliyinin sifarişi ilə həyata keçirilir. Bizim ərazidə əsas idman məktəbinin tikintisi nəzərdə tutulur. Gələn qonaqların, idmançıların, tələbələrin yerləşdirilməsi üçün yataqxana binası nəzərdə tutulur. Standart futbol meydançasıdır, 850 yerlik tribuna ilə. Məşqlər üçün meydançadır, basketbol meydançası, üstü örtülü mini futbol meydançasıdır. Həmçində mühəndis təchizatı üçün ərazidə 2 ədəd 1000 kvalıq transformator binasıdır və 2 ədəd 250, hərəsi 250 kubmetr həcmində rezervuarlardır. Layihəyə əsasən idman məktəbinin hər korpusunda bir çox idman növləri ilə bağlı dərslər keçiriləcək. İdman məktəbi ən müasir tələblərə cavab verəcək. İdman məktəbi bizdə 4 korpusdan ibarətdir. Birinci korpusda universal idman zalıdır. İkinci korpusda atıcılıqdır, boksdur, gimnastikadır, ağır atletikadır, tekvando zallarıdır. Üçüncü korpusda güləş zalıdır, qılınc oynatma zalıdır, həmçinin fitness üçün də yer ayrılmışdır. İdman məktəbində həmçinin yataqxana binası, 850 yerlik tamaşaçısı olan standart futbol meydançası inşa olunacaq. Ayrıca məşqlər, mini futbol üçün və basketbol meydançaları tikiləcək. Həmçinin müasir üzgüçülük zalı və digər idman növlərinin keçirilməsi üçün bütün imkanlar təmin ediləcək. Xanım Mircəfərli, Nazir Quliyev, Dünya TV.